Salamlar olsun, əziz müdavimlər. Mən sayı aid olan, sayı mövzusuna aid olan sınağın izahını vermək istəyirəm. Deməli, mövzumuz saydır. Birinci testdə hansı sayılar quruluşuna görə yalnız mürəkkəb olur? Yalnız quruluşuna görə mürəkkəb olan sayılar kəsir sayılardır ki, bunlar yalnız mürəkkəb olur. Məsələn, 1,5, 7-də 3 və s. Müəyyən miqdar sayılar, məsələn, 5, 6, 9, müəyyən miqdar sayıdır da, görürsünüz, sadə ola bilər. Sadə də ola bilər, mürəkkəb də ola bilər. Sıra sayılar, məsələn, deyirəm ki, 1-ci. Sıra sayılar quruluşu ya düzəltmə olur, ya da mürəkkəb olur. 1-ci deyirəmsə düzəltmədir, 11-ci deyirəmsə mürəkkəbdir, 15-ci deyirəmsə mürəkkəbdir. Təxmini sayılar 5, 6, 7, 8 və s. Qeyri-müəyyən miqdar sayıları, məsələn, deyirəm ki, çox, onlarla, biraz və s. 5, 6 və s. Yadınızda qalsın ki, doğru cavab kəsir sayıları yalnız mürəkkəb ola bilər. Məsələn, xeyli deyirəmsə, qeyri-müəyyən miqdar sayılarının sadədir. Çoxlu deyirəmsə, düzəltmədir. Görürsünüzmü? Və yaxud da biraz deyirəmsə, mürəkkəbdir. Yəni, yadınızda qalsın. Digərləri quruluşda sadə və düzəltmə ola bildiyi halda, və yaxud da düzəltmə və yaxud da mürəkkəb ola bildiyi halda, kəsir sayıları yalnız quruluşca mürəkkəb olur. İkinci testə baxaq, bir də deməli C variantı oldu. İkinci testdə sıra sayılarına aid deyil. Aid deyil, sıra sayılarına söhbət gedir. Quruluşuna görə yalnız düzəltmə və mürəkkəb olur. Sıra sayıları 5-ci deyirəmsə düzəltmədir, 15-ci deyirəmsə, 116-cı deyirəmsə mürəkkəbdir. Bu doğrudur. Sıra sayına aid deyil, deyir. İsmin xüsusiyyətini daşıya bilir. İsmi xüsusiyyətini daşıyır. Məsələn, deyirəm, birincilər yarışda qalib gəldi. Kim birincilər? İsmi xüsusiyyətini daşıdır. Saydan düzəlməyə də bilər. Məsələn, deyirəm ki, saydan düzəlməyə bilər də. Məsələn, əvvəlinci, axırıncı, filanıncı, sonuncu, bu tipli sözlər zərf və yaxud da əvvəlcilikdən yarandı. Filan deyirəmsə, filan əvəzinə, ıncı şəkil çarptan sayı yarandı, filanıncı sayı. Və yaxud da əvvəl, axır, son zərflərinə, ıncı şəkil çarptan da əvvəlinci, axırıncı, sonuncu kimi sayılar yarandı. Deməli, saydan düzəlməyə də bilər. Bu, doğru fikirdir. Adətən özündən sonra gələn zaman məzmun sözləri bir yerdə cümlə üzv olur. Bu da aiddir saya. Sıra sayılarından sonra gələn isimlər cəm şəkilsi qəbul edə bilmir. Saya aid olma xüsusiyyət elə Y variantıdır. Sıra sayılarından sonra gələn isimlər cəm şəkilsi qəbul edə bilər. Məsələn, deyirəm ki, 90-cı illər. Ona görə Y variantı olar. Hansı qeyri-müəyyən miqdar sayılarla isimlər arasında nömerativ sözlərdən istifadə oluna bilər? Oluna bilən, məsələn, 7-8 nəfər adam deyə bilərəm də, qeyri-müəyyən miqdar, əslində qeyri-müəyyən miqdar sayıları nömerativlərlə işlənmir, amma 5-6, 7-8 bu tipli sözlər istisnadır. Deməli, doğru cavab 3-də A variantı oldu. 4-cü testə baxaq. Biri ancaq say mövqeyində çıxış edə bilir. Ancaq say mövqeyində çıxış edən bir sıradır. Məsələn, digər variantlar sual verirsiniz, niyə olmaz? Digərləri mən say kimi də götürə bilərəm, zərf kimi də götürə bilərəm, düzdür, ədat kimi də, məsələn, az sözü mən ədat kimi də götürə bilərəm. Əgər sifətin qarşısına işlənirsə, az ədat olacaq. Və yaxud da xeyli adam deyirəmsə sayıda, amma xeyli danışdı desəm, burada zərf olacaq. Xeyli gözlədik desəm, zərf olacaq. Amma bir az oturduq desəm, zərf olacaq bir az. Amma bir az müəllim, bir az uşaq desəm, artıq bir az kitab desəm, burada artıq say olacaq. Və yaxud azacıq aşım, ağrımaz başım, burada say olacaq. Deyirəm, azacıq gözlə desəm, burada zərf olacaq. Deməli, digərləri zərf ya say mövqeyində çıxış edə bildiyi halda. Amma yadınızda qalsın ki, bir sıra sözü yalnız say olur, qeyri-müəyyən miqdar sayıdır. Və yadınızda qalsın, bir sıra sayından sonra gələn isim cəmdə olmalıdır. Bir sıra müəllimlər, bir sıra tələbələr, bir sıra ölkələr bu formada. Bir sıra ölkə desə, səhv olar qramatik cəhətdən. Beşə baxaq, say işlənən cümləni göstərin, deyir. Say işlənən cümlə, sən bunu neçəyə almışsan? Bu neçə sözü, müəllimələr, sual əvəzliyidir. Sayın sualını, sayın sualdır, amma əvəzlikdir. Biz onu say götürə bilmərik. Bizim yükümüzü də azaldığında azaltmaq burada feildir. Azacıq səbrin vardı, onu da sən tükətdin. Azacıq səbr eləcək variant olacaq. Gəlin görək, digər variantlarda da ola bilər cavab olar. O uşaq xeyli çalışqan və savadlı idi. Xeyli çalışqan burada xeyli say funksiyasında çıxış etməyibdir. Sonra hansı cümlədə say olub? Dedim axı, ay xanım, bir-bir danışın, yadınızda qalsın, say təkrarlanırsa, nitq hissəsi olaraq o zərf hesab olunur. Bir-bir danışın, deyirəmsə, burada zərfdir. Altıncı testə keçək, sayın quruluşuna aid yanlış fikir müəyyən edin. Yanlış fikir
Miqdar sayıları sadə, düzeltme mürəkkəb olur. Bir deyirəmsə sadədir. Bir deyirəmsə sadədir. Yanlış fikir soruşur. 5 deyirəmsə sadədir. 15 deyirəmsə 15 deyirəmsə mürəkkəb olacaq. Düzdür mü? Deyir ki, sayın quruluşuna aid yanlış fikri müəyyənləşdirin. Miqdar sayıları sadə, düzəltmə mürəkkəb olur. Təqribi sayılar yalnız mürəkkəb olur. Sıra sayıları yalnız düzəltmə olur, sadə olmur. Sıra sayıları düzeltme olur, sıra sayıları yalnız düzeltme olur, sadə olmur. Sadə olmağına sadə olmur, düzdür. Çünkü ıncı veya da cı şeklinde işlenir. Ama hiç sadə olmur. Ama yalnız düzeltme olur fikri de yanlışdır, mürəkkəb ola bilər. Ona göre C variantı olar. Daha sonra fikirlerden biri səhvdir deyir. Fikirlerden biri səhvdir. Səhv olan sayılar sifətə dair ola bilər. Sayılar, bəli deyirim ki, 5 maraqlı kitab. Müəyyən miqdar sayılarla isimler arasında nümerativ sözler işlənə bilər. Məsələn, deyirim ki, 3 nəfər adam. Sayılar ismin xüsusiyyətini qramatik göstərici olmadan daşımır. Qramatik göstərici olmadan, bu 7-də C-ni saxlayaq. Sayın əsas sintaktik vəzifəsi təyin olmaqdır. Sayılar cümlə üzvü ola da bilər, olmaya da bilər. Burada C variantı olar. Niyə görə C variantı olar? Yəni sayılar, indi yəqin ki bu Y variantı çoxlarımızı çaşdırdı. Sayılar cümlə üzvü olmaya da bilər, ola da bilər. Cümlə üzvü o zaman olmaz ki, cümlədə xitab funksiyasında çıxış edərsə, məsələn deyirəm birincilər ayağa qalxın. Burada xitab funksiyasında olanda cümlə üzvü olmayacaq təbii ki. Təbii ki 7-də doğru cavab C variantı qalır. Qramatik sayılar ismin xüsusiyyətini qramatik göstərici olmadan daşımır. Bu səhv fikirdir. 8-də say cümlədə ən çox hansı sintaktik vəzifə daşıyır? Bunu hamınız bilirsiniz, təyin olmaqdır. Hansı sayın yazılışında səhvə yol verilibdir? Səhvə yol verilən rum rəqəmlərindən sonra, rum rəqəmləri onsuz da sıra bildirir. Ondan sonra D variantında C, ıncı yazmağın ehtiyacı yoxdur, ona görə D variantı olacaq. Hal şəkilsi qəbul etmiş düzəltmə say hansı cümlədə işlənmişdir? Hal şəkilsi qəbul etmiş düzəltmə say. Məktəbin birincisi bu mənsubiyyət çəkisi qəbul edibdir düzəltmə say. İndi növbə birincilərindir. Bu olar düzəltmə saydır birinci sözü. Eləcə də hal çəkisindən işlənib birincilərindir. İngəllik hal çəkisindən işlənib. Elə doğru cavab B variantı olar. Birinci gün burada saydır düzəltmə sayıda şəkisi yoxdur hal çəkisi. Bir çoxları görülən işdən narazı idi. Hər birimiz vətən torpağına borçluyuq. Doğru cavab onda D bəndi oldu. Birincilərin yerlik hal çəkisindən işlənib və birinci də ıncı şəkildən işlənmiş düzəltmə sayıdır. Biri sayıdır, dəfələrlə zərfdir, birgə zərfdir, çoxluq isimdir, yalnız ədad kimi də işlənir. Təbii ki, say olan Y variantı olar azacıq. Hansı cümlədə say işlənmişdir deyir. Onlar dağ yolu ilə xeyli getdilər. Xeyli zərf hərəkətin qarşısında gəlib. Biz demişdik ki, az, çox, xeyli hərəkətə aiddirsə, zərfdir. Əşya etsə, yadızda qalsın ki, sayıdır. Burada hava, burada heyva çoxdur. Say işlənmiş, hansı cümlədə say işlənmişdir? Çoxdur. Elə B variantı olardı 12-də. Hücum haqqında olan ikiləşdi. İkiləşmək feildir. Azlıq çoxluğa tabidir. Azlıq çoxluq saydan yaranmış isimdir. Kərim, sən nə qədər kitab aldın? Nə qədər sual əvəzliydi? Heç burada say yoxdur. Ona görə 12-də doğru cavab B variantı olar. Çox saydı. Hansı biri həm neçə, həm də nə qədər sualına cavab verə bilər? Həm neçə, həm də nə qədər sualına cavab verən 13-də 3-4. 3-4 kitab, neçə kitab, nə qədər kitab deyə bilərəm də. Verilən şəkilçilərdən biri isim, sifət və say düzəldə bilər. Təbii ki, A variantı olar. Çoxlu deyirəmsə say düzəldir. Ağıllı deyirəmsə sifət düzəldir. Kəntli deyirəmsə, şəhərli deyirəmsə, bakılı deyirəmsə isim düzəldir. Düzəltmə say hansıdır? Düzəltmə say hansıdır deyirsə,
15-ci testdə minlərcə düzəltmə sayıdır. İndi müəllimələr, bu tip testlərdə minlərcə də lərlə cəyəni ayrı mı təhlil edərsiniz, bütöv mü təhlil edərsiniz? Təbii ki, orada lərlə lərcə parçalanmır. Min sayını köküdür, lərcə leksikdir. Talları qramatik cəyəni leksik kimi götürməyin. Elə lərcə leksik götürülür. İndi sual verirsiniz müəllimə, o birlər niyə olmaz? Məsələn, 53-cü mürəkkəbsidir, düzəltmə deyil. 50 sadədir, birincilik, düzəltmə olmağına düzəltmədir, amma o say deyil. Bizdən şərtdə nə soruşur? Bizdən şərtdə düzəltmə olsun və say olmağını soruşur. Ona görə B variantı olar. Say hansı nümunədədir 16-da? Təbii ki, bircə arzum gözümdə qaldı. Biri digər sayla əvəz edə bilərəm də, ikicə deyə bilərəm. Deməli, say plus ədaddır və say işlənibdir. Tək sən bu işi bacarmazsan, tək burada ədaddır. Bu iki yarışda birincilik uğruna birincilik isimdir. Az danış mümkün qədər az miqdar zərfidir. Milli məclisdəki çoxluq... Burada məclis böyüklüyünə yazılmalıdır. Mexaniki səhvdir. Milli məclisdəki çoxluq adətən iqtidar partiyasının əlində olur. Çoxluq burada isimdir. 17-də 1-ə mürəkkəb say kimi işlənə bilmir. Mürəkkəb say kimi işlənə bilməyən 17-də C variantı olar. 3-3 mürəkkəb zərfdir, yadınızda qalsın. Sayı təkrarlanan görürsünüzsə, o mürəkkəb zərf hesab olunur, say deyil. Məsələn, 1-1 deyirəmsə, 2-2 deyirəmsə, o say deyil, zərfdir, mürəkkəb zərfdir. 116 mürəkkəbdir, 11-ci mürəkkəbdir, 5-də 1 defsinə yazılmalı idi, mürəkkəbdir, sayısı hesabsız mürəkkəbdir. 18-də və eləcə də saydır. Amma C variantı 3-3 mürəkkəb olmağına okey, mürəkkəbdir, amma say deyil, zərfdir. 18-də bir sözü say kimi işlənmişdir. Cümlələrin birində bir sözü say kimi işlənib. Təbii ki, D variantına mən bir ayda yaşayıram babaların bir ilini. Bir ayda, biri 2 ayla, 3 ayla, 5 ayla əvəz edə bilərəm də. Ona görə doğru cavab 18-də deyirlər. Digərlərinə baxaq, elə bil, boşalır dolu bir ürək. Dedi, yaxı, birinci növ təyin söz birləşməsinin arasında bir sözü gördüysə, o ədaddır. Dolu bir ürək, dolu iki ürək deyə bilmərəm axı. Bəzən deyə bilərəm, dolu beş ürək və s. məcazi mənada yox. Başqa, belə deyəm, məcazləşmiş formada deyə bilərəm. Amma birinci növ təyin söz birləşməsi arasında bir sözü gördünüzsə, onu ədat götürəsiniz. Şirin bir xatirə tək qalacaqdır dünyada. Şirin iki xatirə tək qalacaqdır deyə bilmərəm, axı ədatdır bir. Bir de görüm hara gedirsən, iki de görüm hara gedirsən deyə bilərəm, yox. Yadınızda qalsın, biri digər sayları əvəz edə bilirsinizsə, sayda, o da D variantında. Bir dön bizim Bakıya bax. Mən iki dön bizim Bakıya bax deyə bilərəm. Təbii ki, deyə bilmərəm. 19-a baxaq, hansı cümlədə say isimə aid çəkici qəbul edib. İsimə aid çəkici qəbul edən D variantında birincilər hamıdan tez gəlmişdir. Birincilər say isimə aid olanlar çəkici gənclənib. 20-də cümlələrin birində say isimə aid çəkici qəbul edib. Say isimə aid çəkici qəbul edən birinciləri mükafatlandırdılar onlar. Burada say isimə aid olan qramatik çəkici gənclənib. Deməli, saya aid mövzu sınağının izahı bu qədər. Abunə olmağı unutmayın. Bu tip videoları görmək istəyirsinizsə, kanala abunə olun, bəyənin, daha çox iştirakçılar baxsın və yararlanmış olsun. Hələlik, özə yaxşı baxın.